Fövqəladə Hallar Nazirliyinin 112 zəng mərkəzinə Xırdalan şəhəri qalıb yer hissəsi Dalan 20 ünvanında 5 mərtəbəli yaşayış binasında partlayış baş verməsi ilə bağlı məlumat daxil olub. Dərhal Fövqəladə Hallar Nazirliyi xüsusi riski xilas etmə xidmətinin xilas etmə qüvvələri, dövlət yanğından mühafizə xidmətinin yanğından mühafizə bölmələri hadisə yerinə cəlb olunublar. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilibdir. Bina sakinləri təhlükəsiz əraziyə təxliyə olunublar. Və hal-hazırda da gördüyünüz kimi ərazidə axtarış, xilas etmə əməliyyatları davam etdirilir. Biz gələndə elə bir hadisə olmamışdır. Bizdən əvvəlki briqada 2 dənə yaralı götürüb tədə Abşeron xəstəxanasına çatdırıblar. 2 dənə yaralını. Biz də elə sakitlikdir. Biz indi çəkiliş zamanında müşahidə elədik. Burada stasionar qaydada da deyəsən vətəndaşlar 2 dənə xəstə oldu, onlara yardım elədik, onlar da getdilər. Bu ilkin ehtimala görə, yaşayış binasının 3-cü mərtəbəsi gördüyünüz kimi partlayış verirdi. Fərdi mənzildə partlayış hadisəsi baş verib. Xəsarət alanda ilkin ehtimala görə deyirlər, mənzildə təmir işi gedirmiş, ustalar imiş, 2 nəfər xəsarət alıb. Yəni, hər şey ehtimaldır. İndi ilkin araşdırmalar bitdikdən sonra tam məlumat olacaq. Ona görə belə də bizdə hələ ki əsaslı bir məlumat yoxdur. Azərqaz tərəfindən nə tədbir görülür? Əlbəttə binanın qazı tam dayandırılıb, yaşayış binasının qazı dayandırılıb. İndi isə bir yerdə araşdırmalara başlanılacaq. Yəni müvafiq orqanlar tərəfindən, o cümlədən Azərqaz da bura cəlb olunacaq və ondan sonra tam ictimaiyyətə məlumat veriləcək.